Bütün Filistinliler terörçü değil. Buna göre de Hamas'ın İsrail'e hücumuna göre istisnasız olarak onları cezalandırmak adaletsizdir ve məhsuldar değil. Söhbet Avropa İttifaqının Filistin ərazilərinə yardımından gedir. Hamas'ın İsrail'e hücumundan sonra Avropa İttifaqının Xarici İşlər Nazirlərinin əksəriyyəti Filistin Milli Administrasiyası ile məkdaşlığın devam etdirilməsinin tərəfdarı olduğunu bildirib. Bunu Avropa İttifaqının Ali Nümayəndəsi Joseph Borrell deyib. Eyni zamanda Avropa İttifaqı üzvlərinin əksəriyyəti Avropa Komissiyasının bizim dəstəyimizlə Hamas'ın terror fəaliyyəti arasında heç bir əlaqənin olmadığına əmin olmaq üçün bu yardımın necə istifadə edildiyini və onu kimin aldığını yoxlamaq təklifini dəstəkləyib. O deyib. Joseph Borrell həmçinin vurğulayıb ki, Avropa İttifaqının bilmədən terrorçuları müəyyənləşdirdiyi ortaya çıxarsa, kimsə bunun üçün siyasi məsuliyyəti öz üzərinə götürməli olacaq.